Acun Hanım, Gazi anası, öyle mi? Aynen. Buyurun, özünüzü təqdim eləyin. Kimsiz, hansı Zeynalova. rayondansınız? Aha. Zeynalova. Zeynalova Aygün Muhtar kızı. Zeynalova Aygün Muhtar kızı. Xocavənd rayonu Familiyası. sakini. Xocavənd rayon sakinisiniz. Ama harada yaşayırsınız? Məskunlaşıbsınız harada? Bərdədə yaşayıram. Sərhəd Suyarab Bey küçəsi ev 43'te. Bərdədə yaşayırsınız. Neçənci ildən orada yaşayırsınız bacım? Neçənci ildə Yani deyim. 90 2006'dan burada yaşayıram. 2006'dan. oraya kadar harada olubsuz? Bakıda yaşamışıq. Orada köçmüşdük. Bakıdaydık. Sonra qayıtdıq gəldik Bərdəyə. Bərdədə yaşamağa. Aa, buyurun hanım. Buyurun. Şikayetiniz nədir? Buyurun. Oğlunuz kimdi? Adı, familiyası, ata adı. Nə vaxt müharibəyə gedib? Ceyhun. Zeynalov Ceyhun Mübariz oğlu. Oğlum 8 il yarım döyüşüb, qulluq eləyibdi 8 il Onu yarım. sil de oradan. O şey, rövnəqi götür de oradan. Orada kalır ona göre. Ha, internet gezişir. Aha, buyur ana. Buyur bacım. 8 il yarım mənim oğlum can qoyub vətən yolunda. Hərbiçi Mənim olubdu. oğluma. Zabitdi yoxsa maxedi? Maxedi. Maxedi. Mirov Dağda olub, Daşkəsəndə olub. Sonra perevod eləmişik Tərtərdə 703 hərbi hissədə qulluq Yok, eləyib. şey hərbi hissənin nömrəsini deməyə ehtiyac yoxdur. Yaxşı. Oldu mu? Aa, Oldu, oldu. el sayılı İzmir. hərbi hissə. Bildim. Buyurun, eşidəm sizi. Ne vaxt getdi müharibə oğlunuz? 27 günü oğlum yaralanıb, 27 günü. 2027, 2020-ci ildə da. 44 günü müharibədə. Aa, oktyabr. Matros biraz heyecanlıyam. Heyecanlanma, biraz çəkin arx. Əsəbiyyəm. Yox, əsəbləşməyin. Təmkinlə danışa. Bir balaca arxaya çəkilin. Bir balaca arxaya çəkilin ki, çünki başınızın yarısı görsənmir. Aa, telefonu bir de başı nəsiz görsənəcək. Aha, əla. Buyur. Deməli, oktyabr 44 ayının günü müharibə. 27-sində. 27'sinde benim oğlum 27 günü yaralandı. Ağır yaralandı. Oğlun Bərdə qurtarmadı. evvel günden gitmişti muharebeye yoksa 8 işçidir de benim oğlum 8 il yarım işləyib. bilirim 8 il yarım hərbi muharebede qurtarmadı. olan muharebe vakti elə muharebe başlayan günden gitti yoxsa sonra gitti mesela Yok 10 gün sonra işləyirdi. 15 gün Yok işləyirdi. Mənim oğlum işləyirdi hərbi. Demirəm 8 il yarım mənim şuam can qoydu. Çıxmayıbdı. İşləyib. Müharibə günü Mahe işləyibdi oğlum. Müharibədə də yaralanıb. 27 günü yaralanıb mənim oğlum. Başa düşdüm. Deyirəm oğlunuz müharibəyə ilk gündən başlayıb yoxsa sonra aparıblar hərbi hissədən. Yok ilk günden oğlum müharibədə olubdu. Hansı ərazilərdə vuruşubdu? Suqovşan, Ağdərə, Suqovşan, Tərtər istiqamətində olubdu. Suqovşan demə Ağdərə Ağdam, Tərtər. Tərtər, hə. Aha, buyurun. Hə, 27 günü yaralanıb, gəlib, gətirirlər, Bərdədə qospitalda yatıb bu uşaq. 3 gün burada yatıb, 3 gündə Ucar'da yatıbdı. Parasına yaralanmıştı. Ondan sonra kolundan, başından travmalı, başından qantuz nə olubdu? Bir Ay, de yok, qolda qəlpələri var. başına zərbə deyip yoksa kalpaza girip başına. Yok, qəlpəsi yoxdur başında, qolundadır qəlpəsi, qollarındadır. İçi kolunda Qantuz nə da. olubdu? Yok, bir qolunda sinirin içindədir, sol tərəfdə. Sol tarafta bu çiğ nazarlar tarafında değil mi? O gün bir, çünkü bir askerden bir de zancılamıştı. Deyir orada çıkarda bilmirler. Ameliyatından deyirler sinire Yok da. tokunar. Aha. 2 dəfə apres elədilər, çıxartmaq mümkün deyildi. Həkim deyir ki, olmaz çıxartmaq. Kol işlemir de kol aziyet verir kalp olduğunu. Şişdi, qol şişir. Pis gündə olur da şu an. Başıdakı ondan betərdi. Aha, buyur. Üç gündə şeydə yatıb, Ağdaşda yatıb. Ondan sonra özü könüllü, qol çəkib ki, gedirəm döyüşə. Və o abırına təzdən qayıdıb döyüşə. Üç gün 44 gündə yatandan sonra. orada qalıb.
Ondan sonra da orada qalıb gəlib könüllü yazıb qayıdıb hərbi hissəyə də döyüşə qayıdıb. 44 gün balam qalıb orada da döyüşüb. Nətər lazımdır döyüşüb can Bəs onun qoydu sol vətən qolunda yolunda. deyirsiniz qəlpə var. Sol qolunda qəlpə olanı necə döyüşübdü? Gedib də gedib, özü könüllü gedibdir. Özü istəyib ki, ruh var idi da, vətənpərvər oğlum var mənim. Ruh var, ruhlu. Nətər deyim. Deyin. Danışmağa ucu bir. Danışın ana, danışın, Özü istəyib problemi. qayıtmağa, özü istəyib qayıtmağa, özü istəyib vətən yolunda, vətən yolunda özü istəyib ki, qayıtsın, döyüşsün bu uşaq. Mən niyə bunları Sonra da deyirəm? Dostlar, mən niyə bu ananın sözünü kəsirəm? Balaca ən kiçik detallara qədər gedirəm. Mən sizin həm də diqqətinizi onu çatdırmaq istəyirəm ki, yəni bu cür oğlanlar var. Yəni bu Qarabağ elə belə deyirlər ki, azad elədi. Yəni azad eləyən adamların kimliyini tanıyaq biz. Bilək ki, bak, kimlər vuruşub orada. O bir dəfə də bir həkim dedi ki, ağlayaqla dedi ki, uşağın birini gətdilər deyir, qol düşmüşdü yerə, qol yox idi. Deyir, sol qolu yox idi. Həkimə deyir, həkim deyir, mənə çığırır, hirslənir, deyir, həkim, qolumu bağlayın, qanı dayansın, qayıdım müharibəyə. Mən avtomatı sol əlimdən atmıram ki, sağ əlimdən atıram. Yəni bu günlərim bizim bu Ceyhun qardaşımız da gəlir, Bəli, bəli. ahır Mənim tıran oğlumdan başından maraqlanan olmadı. bir də qayıdır təzindən döyüşə. Gedib Qayıdır, o qayıdır vəziyyətdə, döyüşdü. o yaralı vəziyyətdə qayıdır döyüşə. Bəli. Buyur ana. Danış, danışın. Təzdən qayıtdı döyüşə. Təzdən qayıtdı döyüşə. Sonra da müharibə qurtardı. Oğlumun səhhətində problemlər başladı. Pis oldu. Özün pis elədi. Kriz yaşadı, kriz girdi bu uşaq. Çatla özü bunu da hərbi ise bunu uvolt elədi ki, xəstəliyinlə bağlı. Xəstəliyinlə bağlı bunu. Hərbi hissədən bunu təxris elədilər. Bəli. İndi 3 ildir bu uşaq sürünür. Heç kim baxmır mənim balama. Heç kim tut. Gəncə, ancaq dəlxanalarda yatır. Papalində yatır. Gəncədə yatır. Niyə yatır? Nə mən Ondan xəstəliyi sonra nədir? məktəbə Qolunun hal-hazırda saat məktəbə yatır. qolundakı ağrı ilə bağlı yatır, yoxsa başından aldığı o kontuziyayla mı? Başla. Evlidir mi oğlun? Kontuziya ilə yatır. Başından yatırıp saat benim şu an məktəbə. Oğlun evlidir mi? Yok, subaydı. Neçə yaşı var? 96 təvəllüddü. Vay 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 vay. 96 təvə. Cavan uşaqdır ki bu. 26 yaşı var. Cavan uşaqdır ki bu. Cavan bak. İndi sizin problem nədir? Bak orada deyirsiniz məndən maraqlanmırlar. Maraqlanmaq deyəndə siz nəyi nəzərdə tutursunuz? Sizə neyinə məlidirlər? Siz nə Maraqlanmırlar. görüyorsunuz? Benim uşağım bir de troll dilin çıksın internetten. Benim uşağım İyul ayında verdi Çok heyecanlısınız. sosyal medya. Danışabilmişsiniz. Çok heyecanlısınız. Heyecanlıyam. Ürəyim partlayır. Mənim uşağım iyul ayında mənim uşağımı sosial müdafiə qarşısında intihar eləyirdi. İntihar eləyəndə polislər tutdu onu. Zor tətbiq elədi. Mənim uşağımı apardılar 26-cı bölmə saldılar. Məhkəməsiz mənim uşağıma nədir, 20 sutka həbs verdilər. Vay vay vay. Şu an şəklini göstər zəhmət olmasa. Göstərim. Məhkəmə 20 sutka həbs verdi. Bəli. Oo. Sağ çıxar da Dostlar, beğenme işaretini vurun zəhmət olmasa. Bu işaret bu nedir? Bunu vurun nene bu zehrim var. Her defa ben cehet deyem size kardeş. O şekilde düz tut bir tane zahmet olmasa. Düz tut, düz. Başın aşağı versen, dikelt. Baş tarafın dikelt şekilin. Ki düz görsensin. Koy sinek uzağa böyle düz gör. Ayrıca başı biraz da kaldı. Altın saçını özünde tere şekilde düz tutun. Düz tutun. Allah sana vurgunum. Cavan uşaqdır. Buyur, indi danış. Koy yere danış. Bitti. Gördü, cemaat gördü. Bak bu da bunun Uşakta bu hansı fəxri problemler? fermanıdır benim oğlumun. Fəxri fermanı benim oğlumun. Bu da hamısı delikanada yatılan kağızları da 30
300 gün benim oğlum delhanada yatır. 300 gün. Bak bu da Yani hamısı da hiç kim maraqlanmır. bir ilə Hiç yaxın kim. deməkdir. O bir ilə yaxın deməkdir 300 gün. Bəli. 2 il delhanalarda yatızdırırlar. Yatır. Başı yoxdur. Yoxdur. İntihar edib. Dəfələrlə intihar edib benim oğlum. Bakıda qazilərə sığınıb. Qazilərlə de. Ceyhun müəllim var orada. Ceyhun qazidir. Uşağımla orada döyüşübdür. Allah köməkləri olsun. Ama bir memur benim kapıma gelmiyor. Bir insan gelip demiyor ki burada gazi var. İndi memuru koydum bir kralı. Zaten memurlardan bunu gözleme, ne bileyim, sahrada ne bileyim, takıl ehmet gibi bir şeydi. Bunu koydum krala. Uşağın evdeki davranışından ne problemle yaradırdı ki uşaq bir ne istedi özünde ki sonra bunu apardı siz hastahaneye var. Sonra niye intihar edecekti eləmək istedi o? Ne meseleydi ki? Başı pozulur, əsəbidir, baş pozulur. Eve gelir, evde səs-küy ola bilməz. Bir dənə tıkıltı ola bilməz. Aha. Krizi tutur, pis olur, vurur, dağıdır, özün doğruyu tökür. Ancaq o evde olanda ancaq biz yuxu yatmırıq ki, bu uşaq nəsə eləyə bilər. Mənim bu... Yaxşıdır, değil mi? Niye söylüyorsun? Ha buyurun buyurun. Benim bu devletten istediğim oldu ki benim uşağımın əlilliyinə köməkliyə eləsinler benim oğlumun. Zülüm çekir, kalıp yollarda, xəstəxanalarda. Benim uşağımın əlilliyini versinler. Oğlun indi ardadır, bu dəqiqə oğlun ardadır. Oğlum bu dəqiqə məştəğada yatır. Xəstəxanadadır? Bəli, bəli. Yenə də pensiya vermirlər ona, əlillik vermirlər ona. Yox, yox, deyirlər. Deyirlər ki, ağırlaşsın, yazıram, hara geldi yazıram, hamısıma cevap ya, anaya cevap yazırlar. Ana onun için feryat edilir, feryat. Bu uşağın xəstəliyi ağırlaşmalıdır. Nətər ona ağırlaşmalıdır? Dəli olsun, ölsün bu uşaq, nətər olsun, nağayraq, gedək başqa devlətə sığınaq, neyniyək, nətər eləyək, dərdimizi kimə deyək? Prezidentdən kömək istəyirəm, Mehriban xanımdan kömək istəyirəm. Vallahi ben bir şey başlaşmam. Bu uşaq gedib hərbi komissiyadan keçib. Kez hamısından, uşağın hamısında. Deyirəm 8 il yarım bu uşaq vətən yolunda can qoyub. Onun həkimin telefon nömrəsi var sizdə? Yox, məndə yoxdur. Fuad İsmailov. Fuad İsmailov da diagnozum qoyubdur Bakıda. Ağır diagnoz qoyubdur. Telefon olsaydı buradan qoşardım onu. Mən uşağın vəziyyəti ilə bağlı, elə burada canlı efirdə uşağın vəziyyəti ilə bağlı məlumat alardıq. Yox, bilmirəm, mən bilmirəm. Bilmirəm mən, telefon nömrəsini bilmirəm. Təəssüf, təəssüf. Olsaydı çox gözəl olardı. Nə diagnoz qoyurlar, orada nə yazıblar, diagnozda nə yazıblar? Fuad İsmailov diagnoz qoyub da, intihar cəhdi, intihar cəhdidir. Ondan sonra, nə bilim, əsas başdır, başı ilə bağlı. Bax, deyil, Fuad İsmailovun diagnozudur bu, bax, diagnozdur. Ne bunu yazıb niye orada? Çıxardılar? Uşağın niye əlilliyim vermirlər? Mən bilmirəm. Oxu zəhmət olmasa oxu görüm ne yazıb orada diagnoza? Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin 17 fevral 2023-cü il sayılı vətən müharibəsi iştirakçının psixiatriya müayinəsi təşkil barədə əmrinə uyğun Zeynalov Ceyhun Mübariz oğlu Respublika Psixiatriya Xəstəxanasının nəzdində yaradılmış həkim psixiatr komissiyası tərəfindən müayinə olunub. Diagnoz, fəlakət, 2-ci Qarabağ müharibəsi keçirdikdən sonra davamlı şəxsiyyət dəyişikliyi, depressiya, epizodlar, dissosiativ əlamətlər, intihar cəhdləri. Ha bunlardır, ha budur, diagnozlardır. Mənim uşağıma baxan yoxdur. Mənim... Komissiyada Bakıdan keçib, yoxsa rayondakı komissiyadan keçib? Yox, Bakıdan. Papal ilə keçib ondan sonra. Məştəqada yatıb, Gəncədə yatıb, hamısından keçib. 2 ildir bu uşaq sürünür, 2 ildir yollardadır. Vermirlər, əlilliyin vermir. Deyir, get qoy, ağırlaşsın sonra, get özün öldü ondan sonra. Get, nə bilim, özünü az kəs öldü ondan sonra. Ne kadar? Yani haraların doğruluğu, intihar cəhdlərində nə iş görür, nə edib özünü?
Doğraq doğraq eləyir özünü. Qolları doğraq doğraqdır. Neçə dəfələrlə ipin açmışıq. Yatmırıq. O uşaq evə gələndə biz yatmırıq. Ay vay, gecə özünü asmaq istəyir. Yatmır. Bu uşaq gecələr yatmır. Yuxu yatmır. Mənim uşağımı allatdılar. 20 sutka həbsdə krizi tutdu. Apardılar şey, Daxil İşlər Nazirliyinə. Orada qospitalına yatırdılar ki, bu uşağın bütün bədəni ölüb yoxdur. Kriz keçirib də. Pis gündədir. Dedilər narahat olma ana, get heç ara heç kimə heç nə demə. Sənin uşağının əlilliyin veriləcək. Kim dedi? Qurana danışdılar, imama danışdılar. Heç kim mənim uşağımla indiyə nə qədər neçə ay keçir? İyul ayında, iyul ayının 6-sından bir insan demir ki, bu uşaq nə tər oldu. Eləmirlər. Epigriniz var sizdə. Biz kimə deyək, hara deyək. Epigriniz var, epigris deyirlər, epigris. Orada xəstənin diaqnozu göstərdi. Var, var, var. Krizlər də var, hər şey var. Bütün sənətlər, hamısı bax budur. Bax, 300 gün dərxanada bu uşaq yadır. Hamısı sənətlərdir. Hamısı sənətlərdir. 3 dən medalı var, fəxri fərmanı var, hər şey var. Can qoyub vətən yolunda, mənim balama baxmırlar, baxmırlar. Astağfurullah. Mən valla bizim dostlar qalıram məhəttəd bilmirəm mən nə deyəm. Valla mən bu əvəzinə məsələn cəzalandırma olsaydı mən bu qazilərin veteranların problemlərin həll olunması məsələsində mən xahiş edərdim baş prokurordan ki mən Sahil Babayevin əvəzinə mən cəzalandırın amma bu cəmadın problemi qutarın. Bu cəmadın problemini qutarın. Ya da bu Sahil Babayevi qardaş, çıxadın qoyun eşiyə. Ya tutun. Sahil Babayevin evim yıxsın. Nə istəyirsə bu cəmadın? Qorxuram heç kimdən. Ana kimi fəryad eləyirəm. Allah Sahil Babayevin evin yıxsın. Mənim uşağımın əlilliyini versin. Versin mənim oğlumun əlilliyini. Bu çox qəribədir. Onda sonra be. Nə maraqları var? Mənə o çatmıyor. Baba nə maraqı var? Niyə verməsin? Baba həkimin nə maraqı var burada ki? Sənin namusu qoruyan bir adamın layiq olduğu şey vermirsən. Haqq elədiyi şey vermirsən. Bu adam artıq ömürlük xəstədir, ömürlükdür. Çünki bu sağalsaydı 3 ilə 3 ilə bu sağalardı da. Əgər ilinlə Maştağada xəstəxanada bu adam yatırsa, ilin 300 gününü xəstəxanada yatırsa, bu xəstədir da sən buna nə ad qoyarsan? Sən buna deyəsən ki, yox, gec sanatoriyadır ora. He? Bəlkə ona bir çövka verirsiniz ki, ala geçkinən qəşək noxtalanda dincəl, nə bilim, qala altında dincəl. Budur, sizin bu. Ha, bu maştağı deyil, bu psixiatrik xəstəxanadır bura. Harada normaldır bu pulu? O malizləsini kim edir, ana? Heç kim, demirəm heç kim. Bir insan ki, Beyləqana zəng eləyirəm, özümüzün sovetliyimizə. Oradan deyirlər ki, fondda pul yoxdur. Deyirəm, şu ama pul ehtiyacdır göndərməyə. Gəlsinlər, çəksinlər, yaşayışımı çəksinlər, gəlib qazinin evini çəksinlər. İşləyənim yoxdur, özüm xəstə anaya baxıram. Yoxdur, köməyim yoxdur. Bir insan gəlmir, bir insan mənim oğluna, elə bil ki, mənim oğlum döyüşdə olmayıbdır, müharibədə olmayıb, can qoymayıb, yaralanmayıb. Astağfurullah. Oldu ana, mən... Sizinlə sonra əlaqə saxlayacağam. İndi bu sənədləri mən deyəcəm göndərəsiniz bizim qızın saatinə. Nədir saati deyim telefonla. Biz o məsələ ilə bağlı da bir şey eləyərik. Nədir? Sizdən xahiş edirəm. Sizə yalvarıram, qurban olun. Işıqlandırın. Prezidentdən kömək istəyirəm. Mehriban xanımdan kömək istəyirəm. Mənim şuamın əlilliyini versinlər. Valla mən bilmirəm. Bu həkimlər ermənidir bilmirəm. O, bundan milliyyəti yoxlanmalıdır. Bunlar erməni, 100% ermənidirlər. 100% ermənidir. Baxmırlar. Bunlar bir dənə meyar qoşulur. 30%, 40%, 50%, nə bilə faiz qoşulur. Sən bunu necə müəyyənləşdirirsən? Bu adamın, bax, bu adam 3 ildir müharibə qutarıb. 3 ilin müharibənin az qala 2 ilini bu adam xəstəxanada yatıb. 3 ildir müharibə qutarıb. 300 gün dəlxanada yatıb. Dəlxanada yatıb. Sən buna nə faiz qoyarsan? Deyəsən, yox. Bunda heç nə yoxdur.
Onda məşdəqədəki həkimlər məsuliyyət daşımır. Sağlam adamsa məşdəqədəki niyə bunu iynə dərman vurur? Gelib bundan tutmaq lazım. Cinayət ki qaldırmalıdır məşdəqədəki həkimlərin üzərində ki, qardaş, siz korrupsiya yol verirsiniz. Davası, dermanı, her şey, dermanlar. Hele özünde bir torba, bir torba dermanla yaşayır. Benim oğlum derman. Balaları bak bugüne düştü. İhtisaslaşmış hastahanadır bu. Dermanla yaşayır. Vay dedem. İhtisaslaşmış hastahanadır. Respublikanın en meşhur psikiyatrları oradadır. Bu ne olacak şimdi? Ne diyelim? Yaxşı. Siz Ermenisiniz yoksa yok. Hem de Ermeninin içinde de insaflıları olabilir. Olabilmez ki Ermeninin içinde insaflı olmaz. Lan bu sizin suda hiçbir nefes vicdanı olan adam yoktu kardeş. Niye edilsiniz? Masallıdaki gazini gönderdin dediğine Araz ne alaka saklamışam. Araz artık maçta kadardı. Malicadadır. Ha şimdi geri kamize deyip ki çıkacaksan terbiyesizsen. Ha yaxşıdır götürüp sturu hakimin tapasına getirdin. Ha deyə şərəfsiz. Nə danışdın sən? Tam təsir edildi. Qazı gedir, şikayət edir, götürür, 20 sıkı iş verilir. Sağ olsun hakimi, üzağ olsun. Malades, əhsən ona, kişi adamdır. Hələ 3 il vermiyib, bak böyle şeydir. Geçsin anası, dedası, qurban kəssinlər ki, buna 3 il iş vermiyiblər. Erməniyə gülü atıb. 20 sutka da mənim oğluma verdi hakim. 20 sutka tutdular içəri. 20 sutka da orada necə otdu qaldı, şeydə qaldı. 15 sutkalıqsa qaldı 20 sutkanı. Yoxsa xəstəxanaya apardılar. Yox, 5 gündən sonra pis olub. Krizi tutub qaytarıb aparıb ki. Daxil İşlər Nazirinin qospitalına yerləşdiriblər uşağı. Yox, Daxil İşlər Nazirinin qospitalına. Valla qəribədir, deyən də olsun Allah. Bu deputatın telefon nömrəsi olsaydı burada yazılır deputat ama ben de o deputatı, sizin deputat kimdir mi metoda? Nerede de? Hiç kimi tanımıram. Bir deputat, bir memur, bir insan, bir başçı, hiç kim gelmeyip kapıma, hiç kimi de gitmişim deyirəm de bakan yoktur. Yaxşı, oldu ana. Teşekkür ederim. Ben bu işle de görevli, bak gözümüz çatan səviyyədə bir maraqlanarak Allah korusa. Geç olmasa Sahil Baba şeyin vaxtında, Salim Müslüman vaxtında 5 manat pul alırlar, eləyirdilər. Qanuni işi daha, ancaq pul alıb eləyirdilər. Bu indikində heç nə yoxdur. Təbbə xanım yazır ki, ağanın malı gedir, muzdurun canı çıxır. Dövlətin pulunu vətəndaşa vermir Sahil. Büdcədə qalsın deyə uğurlasınlar. Quantum gündüz yazır ki, onlara elə təlimat verilib ki, o pulları fondda qalır və o fonddan da müxtəlif forma işlərlə bankdan çıxarıb mənimsəyirlər. Bu qədər sadə. Vüqar bəy, tam düz. Axı, niyə həkimlər o kağızı vermirlər? Təbliğa bəy yazır. Adamda belə bir fikir yaranır ki, onlara göstərək yuxarıdan verilir. Təbii ki, yuxarıdan verilir. Başqa adam veriləcək. Paşa Ağdərəli, Vüqar bəy, bir il hər səhər yuxudan ayrılırdım ki, məni kravata kəndirlə bağlayıblar. İkinci kondusiyamı Marquşavanda aldım. Kondusiyamı. Qan çanağında. Əllərim açıq. Olan kimi dağıdırdım aləmi. Başıma döyürdüm. Ben bu bir travmadır da qardaş. İndi candır. Biz bilmirik ki bizim canımızda nə baş verir. Bu necə ola bilər? Bəzən görsən ki, İkisi də eyni yerdə olur, eyni travmalanır, amma müxtəlif dərəcələri olur bunlar. Biri daha çox dərin olur, birinki bir baca ondan yuxarı olur. Amma bunu həkim müəyyənlənməlidir, bunu belə olmaz axı. Mən bilmirəm, nə deyəm. Oldu, oldu ana, təşəkkür edəm, bəli, burada bir iki nəfər əxlaqsız var, burada sözlər yazırlar, ehtiyatlı olaq dostlar, bu ola bilsin ki, troldur, kiminsə troludur, erməni də ola bilərlər. Erməni də ola bilərlər, amma erməni yox, qazi də ola bilər. Və yaxud da bir qazi ailəsi də ola bilər, hersindən belə söhüş yaza bilər. Mən deyə bilmərəm, hər şey ola bilər. Oldu bacı, sağ olun, Allah kömək olsun inşallah.